Əziz atam, ad günü münasibəti ilə ailəmizin adına səni təbrik edirəm. Yeni yaşın daha düşərli olsun sənə. Sən hər zaman bizim yanımızda olmuşsan, bizə dəstək olmuşsan. Hər zaman bizim üçün nələrsə etmişsən. Düzdür, biz sizlərin üçün hələ heç bir şey eləməmişik. Amma ata, yaxşı ki varsan, yaxşı ki mənim atamsan. Sən hər zaman bizə dəstək olmuşsan. Heç vaxt qoymamışsan ki, pis bir işin dalında düşün. Həmişə bizi düz yola seçmişsən. Ata, bu yaşın sənə daha düşərli olsun. İnşallah 100 yaşını bir yerdə qeyd edəyim. Hər zaman, hər zaman yanımızda olmuşsan. Mən fəxr edirəm ki, sənin kimi atam var. Ata, happy birthday. Ata, ad günün mübarək. Səni çox, amma çox istəyirəm. Allah səni bizə çox görməsin. Ad günün mübarək ata.